Pirallahı rayonunda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 2 kilometr uzunluğa malik Mübariz İbrahimov küçəsi təmir olunur. Aparılan təmir tikinti işləri çərçivəsində küçə boyu zərəri olan yerlərdə deformasiya uğramış yararsız qrund qazılıb çıxarılır, əks dolğu işləri aparılmaqla küpləşdirmə işləri görülür. Təmir işlərinin aparıldığı ərazilərin sahəsi 12.000 kvadrat metr təşkil edir. Layihənin sonuncu mərhələsi üzrə təmir işləri aparılan hissənin zəruri nöqtələrinə yeni yol nişanları qoyulacaq, yolun üfüqi nişanlama xətlərinin çəkiliş işləri tamamlanaraq küçə yeni görkəmdə vətəndaşların istifadəsinə veriləcək. Xatırladaq ki, agentlik tərəfindən cari ildə Pirallah rayonu ərazisində uzunluğu 2,9 kilometr olan Süleyman Bağrı və uzunluğu 1,1 kilometr təşkil edən Gənclik küçələrində də təmir işləri aparılıb. Növbəti mərhələdə Sərəncam və investisiya proqramına uyğun olaraq rayon üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur.